Salam əziz izləyicilər, növbəti bir həyət evində su sızmasına gəlmişik. Deməli, hardasın? Nə qədər müddət bundan qabaq qardaş? Siz gəlmişsiniz. Yox, o o hə. startsa yanvar, fevral aylarında. Mən yanvar, fevral ayında gəliblər bu mənzilə. Su sızmadandır. Hə, option. Nəysə, adlarını demək istəmirəm. Yəni bax qardaş, sənin elədiyin səhvə görə, bax sənin elədiyin səhvə görə. Gör cəmaatın evi nəcinə qalıb, bax. Yəni bunların polu belə deyildi. Bax buradan, bax bu hissədən, gördüyünüz bu hissədən istipol xətti buraxır. İstipol xəttini bağladıq. Nəyə görə bağladıq? Ev yəsinə məsləhətləşib bağladıq. Çünki turba o qədər yəni deformasiya olmuş bir turbadır ki, turbanın özü keyfiyyətsiz borudur. Turbanı ümumiyyətlə kəsdik, tulladıq, ayırdıq. Yəni dedi ki, onun payka vurmağa əhəmiyyəti yoxdur. Çünki baxın turbaya, görün turba nə vəziyyətdir. Turbaya da olursan cadar-cadara gedir. Bu da Suşulkanın borusudur. Bunda heç bir problem yoxdur. Hal-hazırda işləyir. Gəliblər bura. Bu şor qiymətinə gedənlərdəndir. Özləri bilirlər kimlərdir. Susuzmaya üz qaraları. Gəliblər yalandan deyiblər ki, heç nə yoxdur evdə, çıxıb gediblər. Qardaş da deyiblər ki, trapdandır. Kombin təzyiqi düşür. Deyiblər ki, trapdandır. Yəni professionaldılar. Heç nə. Utanın ölün girin yerə də. Yəni siz susuzmanın adını batırırsınız, başqa heç nə eləmirsiniz.